mərtəbəli bina tikib, bizim evimizə məsafə qoymadan tikib, evimizi qəzalı vəziyyətdədir. Bu özbaşınalığa dözə bilmirik. Bu qədər vətəndaşın hüququnu tapdayaraq, cənab prezidentimizin fərmanını, konstitusiyamızı, maddələrini heçə sayaraq bu hərəkəti edir. Kanalımıza müraciət edən Xətai rayon sakini Xatirə Hüseynova bildirir ki, onların evlərinin yanında iş adamı Teymur Həsənov boş torpaq sahəsini alaraq fərdi yaşayış evi tikərəm desə də, lakin sonradan məkan inşaat layihəsi əsasında bir blok 4 mərtəbədən ibarət bina tikib. Şikayətçi deyir ki, onların evinə çox yaxın tikilən bina evlərini qəzalı vəziyyətə salıb və tikinti normalarına riayət edilməyib. Dərdini demək istəsə də get kimə deyirsən de deyilib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı ciddi tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujeti. Dostum, mən bu videonu Xətai rayonu Əhmədli qəsəbəsi Ramiz Gülev küçəsindən çəkərək paylaşıram. Qardaşım ikinci qrup əlili, bacım ikinci dərəcəli skalyoz xəstəliyindən əziyyət çəkir və mən özüm ailəmizlə birlikdə 22 ildir öz şəxsi fərdi yaşayış evimizdə yaşayırıq. Bu böyrümüzdəki boş torpaq sahəsini özümə fərdi yaşayış evi tikirəm deyərək bizi aldadan iş adamı Həsənov Teymur Adiloğlu məkan inşaat layihəsi əsasında bir blok 4 mərtəbəli bina tikib, bizim evimizə məsafə qoymadan tikib, evimizi qəzalı vəziyyətdədir. Evimin şiferi qırılıb, istədiyini tikir, istədiyini sökür, mənim icazəm olmadan, mənim xəbərim olmadan evimin üstünə çıxır, qırıq şiferimin üstünə yamaq qoyur. Kim bu hüququ verib? Ona ki, evimin üstünə öz başına şəkildə çıxır da, düşür də. Bu özbaşınalığa dözə bilmirik. Bu qədər vətəndaşın hüququnu tapdayaraq, cənab prezidentimizin fərmanını, konstitusiyamızı, maddələrini heçə sayaraq bu hərəkəti edir. Dəfələrlə özünə müraciət etsək də ki, bizdə cavabı olub ki, kimə şikayət edirsən et, gedədəyiniz yer icra hakimiyyətidir, onun da haqqını verirəm, necə ki, vermişəm. Bu görməzdən gələcəklər. Xahiş edirəm icra hakimiyyəti. Xahiş edirəm Fövqəladə Hallar Nazirliyi öz nümayəndələrinizi göndərəsiniz. Bu işlə yaxından maraqlanasınız. Cənab prezidentimiz müvafiq orqanlar görməzdən gəlir. Biz sizin ədalətinizə sığınırıq. İmdad diləyirik. Xahiş edirəm bu ailəyə köməklik edəsiniz. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırdır.